dedektif əsərlər yaranır. Bugün atılıb tutulan bir-birini vuran filmlər çəkilir. Bu filmlər vəhşiliyi möhürlüyür. Bəlkə də dünya bəzən belə fikirləşir ki, dünya bu filmlərlə, bu axın eləyirlər, sanki bir pasılqa şəklində yüklüyürlər, dünyaya göndərirlər, təbliğ eləyirlər. Dünya sanki fikirləşir ki, bu özü də, özünə də xeyirdir və ya hansısa dünyanın məkanı zəhərləyir. Xeyir, bu əslində dünyanın özünün problemidir. Çünki bu cür təbliğatlar düşüncəni əldən alır. Əli Neysinin o övladı, Əziz Neysinin övladı Əli Neysin olub. Burada yəqin ki, riyaziyyatçılar var. Onun bir ideal məktəbi olub. Məktəbin adı belə olub. Riyaziyyat kəndi məktəbi. Bu nə deməkdir? Ümumiyyətlə, fiziklərdə də belə bir şey olub. Bunlar öz məktəblərinə hər adamı bıraxmayıblar. Əli Neysin bu məktəbə o adamları bıraxırdı ki, o adamlar düşünməyi bacarsınlar. Özlə məktəbə bir gündə 50-80 nəfər şagirdi bıraxırdı. Bu şagirdləri yoxluyurdu. Görün, bu şagirdlər necədirlər? Bu, həmin bizim o idrak təfəkkürünə keçməklə bağlı məsələdir. O şagirdlərə suallar verirdi. Şagirdlərin bir qismi cavabı bildi-bilmədi. Əlləri havada oynayırdı. Cavabları bir-birinə havada toqquşurdu. Amma bunların içərisindən bir-ikisi düz cavab verirdi. O biri cavablar səhvidir. Niyə? Düşünmürdülər. Düşüncə mədəniyyətinin özü ayrı bir şey. Düşünmür də, düşünmədən cavab verirlər. İkinci sualı verir, üçüncü getdikcə sualları çətinləşdirir. Görür ki, yenə şagirdlər düşünmür. Axırda belə bir qərara gəlir. Mən deyir, sizin hamınızı bu auditoriyada saxlayıram. Bax, belə bir auditoriyada, bu auditoriyada saxlayıram. Sizə bir riyazi məsələ verirəm. Keçirəm özüm o biri auditoriyaya. Bu riyazi məsələni siz bir saatda da həll edə bilərsiniz. Bir günə də. Amma həll edib qutarandan sonra gələrsiniz, qonşu otağa deyərsiniz. Amma düşünün, keçir qonşu otaqda müşahidə aparır, görür ki, uşaqların bir qismi partada oturub, bir qismi qabaqdadır, bir qismi lövhənin qabağındadır, araşdırırlar, bu buna deyir, o ona deyir, o ona deyir, bir-birinlə araşdırırlar və tapdılar, gəldi deyirlər. Uşaqlara gəlir, sual verir. Bax, sizin bayaqcı cavablarınızla indiki cavablarınıza fərqi nə idi? Uşaqlar deyir, düşüncə fərqi var idi. Bayaq biz cavab verəndə düşünmürük, indi düşünürük. Düşüncənin gözəlliyi nədir? Uşaqlar cavab verir. Düşüncə estetik zövq verir. Estetik zövq sizə daha nələri əldə etməyə şərait yaratdı? Uşaqlar cavab verir. Həqiqəti tapdıq. Biz bugün həqiqəti tapmaq yolunu öyrətməliyik şagirdlərə. Bu həqiqət yolunu tapmaq üçün də onları düşündürməliyik. Hazır biliklərlə yox, onları düşündürməliyik. Rezerv ordunun da belə bir məktəbi olub. Tədqiqatçıları dəvət edib. Tədqiqatçılar məşhur fizik, 20-ci əsr fizikasının bünövrəsini qoyub. Belə deyil əsrlər. Fizika riyaziyyat sahəsində. Düşüncə məktəbini genişləndirmək üçün laboratoriyasına çağırıb o kəsləri ki, mən araşdırma aparacağım, kimi laboratoriyama bıraxa bilərəm. Bir qisim tədqiqatçılar gəlir, onlara bir mövzu verib. Bir həftədən sonra gecə gündüz bunu işləyiblər, deyib ki, mövzu tamamdır. Gətirib deyib və siz bu mövzunu işləyəndə sizin qabağınızdan problem çıxmadı. Sizin qabağınızdan problem deyiblər, yox. Deyib siz ta səhərsi günü bu laboratoriyaya gəlməyin. Çünki bu problemin içindən problem çıxmalıydı. Siz əgər yaxşı tədqiqatçıysa, araşdırıcıysa, problemin içindən problem çıxmalıydı. Növbəti araşdırıcıları qəbul edir. Onlar heç nahara da getmirlər. Az qala səhər yeməyini də yemirlər, tez həll edib qutarırlar. Deyir, axı siz bə yeməyə də getmədiniz, bu suallara cavab tapdınız, niyə belə edirsiniz? Deyir, bizə əsas məsələ o idi ki, cavabı tapaq. Deyir, bəs siz nə zaman düşünürsünüz? Rezervord, həmin gəncər, siz nə zaman düşünürsünüz? Düşüncə, siz də bura gəlməyin. Bura, bu laboratoriya o adamlar gələrlər ki, onlar düşünməyi bacarırlar. Bugün təhsil sistemində biz uşaqlara, şagirdlərə, tələbələrə düşünməyi öyrətməliyik. Hazır bilikləri verməyi yox. Burada da bizim içərimizdə bir ego var. Görəsən, biz tələbənin bir düşüncəsinə qutarırıq. Görəsən, tələbənin bir düşüncəsinə cavab verməsək, tələbə edirsək ki, gedə özün düşün, burada nə olar? Əslində, bunun özü də bir mədəniyyətdir, mənə ilə gəlir. Ona görə belə bir, Dostoyevskinin belə bir fikri var. Deyir ki, uşaqlar məhsundurlar. Uşaqlar mələkdirlər.
Onlar bizi sevindirir və yol göstərir. Uşaqlar məhsumdurlarsa, deməli onları sevmək lazımdır. Uşaqlar mələkdirlərsə, onları sevmək lazımdır. Onlar bizi sevindirirlərsə, biz onları sevindirməliyik. Onlar bizə yol göstərirlərsə, burada dərin hikmət var, biz də onlara düzgün yol göstərməliyik. Və hələtdə bir divarın üstündə bir yazı yazılıb. Bu, bütün dünya təhsil sistemini sirkələməlidir. Yazının mahiyyəti belədir. Bədənindən qan, əgər öldürülən uşaqların bədənindən qan əvəzinə neft axsaydı, bütün dünya diqqətini ora yönəldirdi. Mən bura bunu əlavə edirəm ki, əgər uşaqları düzgün tərbiyə istiqamətində biz başa düşsək ki, onların tərbiyə istiqamətində biz hansı negativ yollara əl atırıq, biz bəzən onları düzgün istiqamətləndirə bilmirik. Onda biz bilərdik ki, əslində biz dünyaya problem yaradırıq. O dünyaya yaratdığımız problem ondan ibarətdir ki, artıq indi dünyəvi insan məsələsi yaranır. Bu dünyəvi insan təkcə Amerikanın intellektualının olmağı Amerikanın xoşbəxtliyi deyil. Yaxşı buğda əkən, qutarıqdan darıqmayın. Yaxşı buğda əkən adam, qonşusuna da növbəti il üçün yaxşı buğda verir ki, toxumluq buğda onu yaxşı əksin. Ona sual verirlər, axı sənin nəyin lazım buna yaxşı buğda verirsən? Deyir, mən ona görə buna yaxşı buğda verirəm ki, bunun gələnli külək o pis buğdasını mənim tarlama gətirə bilər və mənim tarlamda da pis buğda əkilə bilər, cüzərə bilər, yetişə bilər. Deməli, qonşumun da buğdası yaxşı olsun ki, məndən o külək ona tarlasına aparanda, onun tarlasından mənim tarlama gətirəndə qoy, məhsulumuz bol olsun. Yəni, bu əslində dünyanın problemidir. Amma bu problemi biz bugün Şamaxıda və bu Azərbaycan Dövlət Pedagoji Universitetinin filialında yığışmışıq, hörmətli Cəfər müəllimin rəhbərliyinlə qeyd edirik. Bu demək ki, biz bunu genişləndirməliyik, ayrı-ayrı bölgələrdə eləməliyik. Bunun üçün müəllimlərimiz kifayət qədər müasirliyi qəbul eləməlidirlər. Bunun üçün biz əl-ələ verməliyik, bunun üçün bir-birimizdən öyrənməyə hazır olmalıyıq. Yəni, dünya artıq o dünya deyil ki, mən hər şeyi bilirəm. Dünya o dünyadır ki, mən hər şeyi müəyyən həddə bilirəm. Məşhur Cəlaləddin Rumiyə belə bir sual verdilər. Sən bu qədər kitabı oxudun, nə öyrəndin? Dedi, mən bu qədər kitabı oxudum, həddimi öyrəndim. Biz həddimizi öyrənərək, mənə elə gəlir ki, təhsildə humanist mədəniyyətin formalaşması istiqamətində də müəyyən ciddi işlər görməliyik. Sağ olun, mən 7 dəqiqə deyəsəm, vaxt aldım. Təşəkkür edirəm. Biz çıxışlar hissəsini bitirdik. İndi Asaf müəllimin də bir məlumatı var, onu da desin. Və sizdən də məsləhətləşmək istəyirəm. Bizim sonra ustad dərslər var. Ona keçməmişdən qabaq bu hissə ilə bağlı bir yüngül var, qısa müzakirə aparmağın yeri var mı? Sonra bölüşək artıq üçün. Onda Asaf müəllim, suallarınız, qeydləriniz varsa hazır olun. Buyurun Asaf. Hörmətli Cəfər müəllim, hörmətli tədbir iştirakçıları. Oradan da bugün çox səmərəli keçir. Azərbaycan təhsil sistemi üçün hesab edirəm ki, bu çox önəmli addımlardan biridir. Məktəb üçün, müəllim üçün. Konferansın bu səmərəli təşkilinə görə, yəqin Cəfər müəllim özü deyəcək, amma mən də öz tərəfimdən Şamaxı filialına, Azərbaycan Dövlət Pedagoji Universitetinin Şamaxı filialına təşəkkürümüzü bildiririk. Burada çox gözəl məruzələr oldu, hamısı bir-birindən dəyərli. Mən heç çıxış etmək düşünmürdüm. Proqrama baxsanız adımı da görməlisiniz. Amma o çıxışlar mənə vadar etdi ki, bir neçə kəlmə deyim. Deməli, Birləşmiş Millətlər Təşkilatının uşaqlar üçün xüsusi sessiyasında bir neçə il qabaq keçirilirdi. Bir gənc çıxış etdi. Bütün dünya tutaraq dedi ki, bizə, sizin övladlarınıza yaxşı bu gün verin. Biz də söz veririk ki, sizə yaxşı gələcək verəcəyik. Doğrudan da bu, hesab edirəm, şərhə ihtiyacı olmayan bir fikirdir və çox böyük fəlsəfə var bu fikirdə. Və bu, bizim uşaqlara, övlətlərə yaxşı bu gün məhz məktəbdə verilir, müəllim tərəfindən verilir. Və bunu biz həmişə nəzərə almalıyıq.
Ve burada düşünme meselesine hususuyla Bulutxan müəllim, ümumiyyətlə mövzuların hamısında toxunuldu. Landau hamımızın yaxşı tanıdığı bizim yerli Landau. Bilirsiniz də, əvvəl Bakı Dövlət Universitetində təhsil alıb, sonra Leningradda, Sankt-Peterburqda təhsil alıb. Nobel mükafatı alanda, bəlkə də Nobel mükafatının tarixində yeganə hallardan biridir ki, onun gəldilər Moskvada təqdim edirlər. Borc aldı, o vaxt Moskvada təqdim edib. Çünki Landau o vaxt avtomobil qəzasına düşmüşdü. Jurnalist Landau'ya sual verdi ki, sən, siz bu mükafatı aldınız da, kimə borçlusunuz? Bilirsiniz də, Landau həm qoru özünün müəllimi kimi, həm də Einstein özünün müəllimi kimi qəbul edirdi. Və sual verəndə düşünür ki, yəqin ya deyəcək Einstein'ə ya Bora borçluyam, deyir kimə borçlusunuz, deyir ki, mən anama borçluyam. Ona görə jurnalist ikinci bir sual verir, deyir niyə, deyir çünki mən hər dəfə məktəbdən evə gələndə Landau Bakıda orta məktəbdə təhsil alıb. Anam soruşurdu ki, sən bugün müəllimə hansı sualı verdin? Yəni o düşündürücülük, təfəkkür, bax müəllimlər, mən hesab edirəm ki, müəllim olaraq biz hamımız bunu yadımızda saxlamalıyıq və müəyyən mənada bu işə əməl etməliyik. Sonra başqa bir məsələ, Abraham Lincoln, Amerika Birləşmiş Ştatlarının 16-cı prezidenti, oğlu ilk dəfə məktəbə gedəndə oğlunun müəlliminə bir məktub yazıb. Cavan müəllim, mən icazənizlə, elə bir fürsətdən istifadə edirəm, Abraham Lincoln'un oğlunun müəlliminə yazdığı məktubu burada səsləndirmək istəyirəm. Çox qısa bir məktubdur, vaxtınızı çox alın. Hörmətli müəllim, oğlumu sizə əmanət edəcəyimə görə bu məktubu sizə yazmağı vacib bildim. Ona öyrədin ki, hamı dürüst və ədalətli deyil. Ona öyrədin ki, qazanılan 1 dollar tapılan 5 dollardan daha dəyərlidir. İtirməyi həm də qazanmaqdan həzz almağı öyrədin oğluna. Onu qısqanclıqdan uzağa yönəldim. Ona səssiz gülüşün sirlərini öyrədim. Əgər bazara bilsəniz, ona kitabların möcüzəli bir neymət olduğunu öyrədim. Ona səssizliklə göydəki quşların, günəşdəki arıların, çəmənlikdəki güllərin daxili sehrinə enməyi öyrədim. Öyrənsin ki, məktəbdə səhv etmək hilə görməkdən daha şərəflidir. Hamı onun səhv olduğunu desə də, öz fikirlərinə inanmağı, nəzakətli insanlara qarşı nəzakətli, kobud insanlara qarşı kobud olmağı öyrədin oğluma. Hamı bir-birinə yapışıb gedəndə kütləyə qoşulmayıb, öz yolu ilə getmə gücü verin oğluma. Bütün insanlara qulaq asmağı, qulaq asdıqlarının həqiqət ələyindən keçirib, ancaq yaxşıları özünə götürməyi öyrədin. Bacarsanız, kədərləndiyi zaman belə necə gülə biləcəyini öyrədin oğluma. Ağlamağın utandırıcı bir şey olmadığını, gücünü və beynini ən yüksək qiymət təşrif edənə satmalı. Ancaq ürəyinə və ruhuna qiymət etiketi qoymamalı. Əgər özünün haqlı olduğuna inanırsa, dimdik ayaqda qalıb mübarizə aparmağı öyrədin oğluma. Ona qarşı mehriban olun, amma qucaqlamayın. Çünki ancaq odun qığılcımı poladı saflaşdırır. Qoyun səbirsiz olacaq qədər cəsarətlə, cəsarətə sahib olsun və qoyun cəsur olacaq qədər səbirli olsun. Ona həmişə özünə inanmağı öyrədim. Bu yolla onun bəşəriyyətə inamı daha yüksək olacaq. Bütün bu sadaladıqlarım bəlkə də çox böyük tələbdir. Lakin özünüz baxın, nə qədərini bacarırsınız. Sağ olun, diqqət sayılır. İndi çox qısa bir sual-cavab sesiyası, sonra ümumi müzakirəni isə ustad dərslərdən sonraya saxlayaq. Ancaq, yəni, ola bilər, yaddan çıxıb eləyər deyə bu gün ərzində səhərdən olan bu çıxışlara olan suallarınız, replikalarınızı qeydləriniz. Buyurun. Söhbətlərinizin əvvəlindən və sonuncu çıxış edənizə qədər heç bir müəllim, heç bir çıxış mərcüzəsi demədi ki, deyək ki, tənliyi belə öyrədək, qramatikanı belə öyrədək, amma bütün yekun
hamının söhbətindən belə məlum oldu ki, bizim tərbiyəmizdə, yəni uşaqlara verəcəyimiz tərbiyədə əskiklik var. Mən bu əskikliyi 9-10-11-ci sinifdə küçə-küçə gəzib, ev-ev gəzib, repetitor yanına gələn uşaqlarda görürüm. Biz təmayülləşmə edəmdik məktəblərimizi, çalışdıq ki, təmayülləşmə edək ki, küçələrdən uşaqları yıraq. Müəyyən qədər tərbiyəsində istiqamət verir bu uşaqlar. Amma yenə alınmıyor. Yəni, bu sualın cavabını əslində istəmirəm. Amma düşünmək lazımdır. Biz nə edək ki, necə edək ki, biz bu uşaqlara ən çılğın vaxtlarında, yəni 9-10-11-ci sinifdə biz bunları tərbiyə verək. Və biz bunları insan kimi yetişdirək. Humanist bir insan kimi yetişdirək. Mən çox üzr istəyirəm, yəni bu haqda fikirləşmək lazımdır. Uşaqları küçələrdən yedirmək lazımdır. Mən əslində siz cavab istəmədiniz, heç cavab kimi də sadəcə düşüncə olaraq işin bu həddə gəlib çatmasının bir səbəbi də elə bizik, müəllimlərik, məktəbdir. Məktəb işini düzgün görəcəyi təqdirdə o repetitorluğa ehtiyac qalmır. Düzdür, çox səbəblər, faktorlar var, ancaq ki, rasionalist düşüncə onu tələb edir ki, insan ilk növbədə özünə yönəli sualları versin. Başqa tərəflərdən olan səbəbləri, bizdən asılı olmayan səbəbləri müzakirə etməyin o qədər də konstruktiv olduğunu düşünürüz. Ancaq özümüzə aid olan odur ki, biz özümüzü saxlanmalıyıq, məktəbi o vəziyyətə qaldırmalıyıq ki, o bütün bu gün söhbət elədiyimiz söhbətlər də ona yönəli işlərdir ki, nə tər edək, dövrün tələblərinə cavab vermək imkanında olar. Buyurun, sizin sualınız. Əslində, mən sadəcə bir müəllimə olduğum üçün, yəni mən şagirdlərlə daha çox kontaktda olduğum üçün fikrimi bildirmək istəyirəm. Mühazirə deyən müəllimlərin hamısına öz təşəkkürünü bildirirəm. Demək olar ki, onlar çox bir hissələrdə sadəcə olaraq mühəndislərimi oxşadılar. Çox razı qaldım bütün çıxışlarda. Mən sadəcə olaraq Ucar Şəhər 2 nömrəli orta məktəbin kimya müəllimi Dirşad müəllimə bayaq sual verən müəllimə müraciət eləmək istəyirəm. Mən hamıya aid olduğu, hamının rastlaşdığı bir situasiyanı diqqətinizə çatdırmaq istəyirəm. Əgər məktəbdə Allah sağ eləmir, institutda kimsə intihar edirsə, valideynlər deyir ki, məktəb pis tərbiyə edir. Adicə uşaqlar ailə qurur və boşanma halı ilə rastlaşırıqsa, deyirlər ki, müəllimlərin günahıdır. Uşaq məktəbə üzü tüklü gəlirsə, valideyn deyir ki, üzü tüklü olanda qapıdan içəri buraxmayın. Yəni, mən bacarmıram. Əslində, bu müəllimlərin uğurudur, mən deyərəm. Çünki valideynlər müəllimləri özlərindən daha güclü hesab edirlər. Bu, indi real vəziyyətdir. Mən bunu tam səmimiliyi ilə deyirəm. Valideynlər müəllimlərdən xahiş edirlər ki, çalışsınlar, mənim gücüm çatmır, uşaq vaxtında məktəbə gəlsin. İndi bizim müəllimlərimiz əslində həmşəkindən daha çox işləyir. İndi bizim müəllimlərimiz daha güclüdür. O ki, qaldı təmailə, mən də təmail sınıfında dərs deyirəm. 23 nəfər uşaq var. O qədər böyük bir effekt alıram ki, mənə ləzzət edir o uşaqlarla işləmək. O ki, qaldı humanizmə, o bizdə, bizim Azərbaycanda, bizim Qafqazda əsrlər boyu olur. Biz humanist qalıb olmuşuq. Bizim başımıza nələr gəlibsə, elə humanizm olduğumuza görə gəlibdir. Və o bizim genetikamızda var, o bizim uşaqlarda əsrlər boyu da gedəcək. Və bunu müəllimlərə mən deyirəm ki, biz çalışaqın, doğrudan da şagirdi, uşağı sevməmək mümkün deyil. Çünki uşağı Allah yaradıb, elə bir möcüzə ilə yaradıb ki, onun üzünə baxanda uşaq bizim gözümüzdən sevgini görməsə, o bizi sevməyəcək və bizim dərsimizi oxumayacaq. Çox sağ olun, mən çox sağ olun. Sağ olun, siz bu filoloji okuların ruhuna uyğun düşünürsünüz. Mən əminəm ki, belə insanlar çoxdur və o cümlədən də bugün burada iştirak edən insanlar həmin bu hərəkatın çox güclü dəstəkçiləri olacaqlar.
bizim nicatımız. Buyurun başka kimdir? Buyurun. Mamustan Şehir Sarıyı Kavuta Mektedir Mənliyim. Sağlayış Məhərim olun. Mən üçün ki, öncə təşəkkür edirəm bütün çıxış edənlərə, təşkil edənlərə, təşkil kəsə. Çox maraqlı oldu mənim üçün. Həqiqətən, mən bütün qeydlərimi götürmüşəm. Direktorumda, kəbində əyləşib. Deyirəm ki, gedəndən sonra biz bunları birlikdə müzakirə edəyərik. Çox maraqlı idi. Materiallardan da istifadə edə bilərsiniz. Bunu biz YouTube kanalına qoyacaq. Və bizim saytlarda da olacaq. Yəni, ehtiyac olarsa onlardan da istifadə edəcək. Yəni, mən məlumət, mənim müəyyən hisslərimi doğrudan da ifadə etdik. Bəli, mən də o fikirdəyəm ki, yəni, burada həmin o fikir səhvləndir ki, əgər uşağı sevə bilməsən, ondan özünə qarşı sevgi göstərməsin. Əgər sən, mən razılaşmıram, deyirlər ki, əvvəl aydı bu metod və yaxud müəyyən qədər dəyişik forması. Uşağı qorxutmaqla, uşağı hədələməklə, bunlar artıq keçir, bunlar mümkün olan şeydir. Sadəcə, əgər sən uşağı sevsən, sən özünü uşağı sevdirə bilsən, sən onun tərbiyəsində də istədiyi görəcəksən, təhsilində də istədiyi alacaqsan. Uşaq əgər sənə inansa, sənin üçün darıqsa, müəyyən məsələlərdə, istəyir təhsildə, istəyir tərbiyədə, istəyir həyatın hansı bir sahəsindəsə, sənə ehtiyac duysa, səni duymaq istəsə, sənin yanında olmaq istəsə, bəli, biz onda istədiyimizi alacaq. Müəllim uşağın ən yaxın dostu. İndi bu belə tələb olunur. Mənim o zaman da, vaxtilə də bu belə idi. Biz müəllimliyi, bizim əvvəlki müəllimlərimizdən edir. Mən müəllim olmuşam ona görə ki, mən bizim rəhmətli Davud müəllim vardı. Davud Orucov. Çox Respublika Məktəb müəllimi idi. Çoxlar tanıyır Davud Orucov məktəbi. Nərvan kənd məktəbi, bəlkə bu doktorlar biri Nərvan kənd kəndindir, Davud Orucov məktəbi. Mən Davud Orucova baxıb müəllim olmaq istədim. Mən Davud Orucova baxıb ona oxşamaq istədim. Mən də çox arzu edirəm ki, mənə baxıb kimlərsə mənə oxşamaq istəyir. Çox maraqlıdır. Və mən çox təşəkkür edirəm. Bir də mən Bulutxan müəllimə xüsusilə təşəkkür edirəm. Bulutxan müəllim çıxışı çox xoşuma gəldi. Klassiklərin bu günləri ədəbiyyatdan ədəbiyyat müəllimiyyət. Ədəbiyyatda bəli, dərsliklərdir. Təbii ki, bu Vural mövzusu deyil. Dərsliklərlə razılaşmıram, mən də razılaşmıram, materiallarla razılaşmıram. Amma yeri gələndə, bəli, Bulutxan müəllim gözəl dedi. Mən də yeri gələndə Nəsrəddin Tusidən danışıram uşaqlara. Rubidən danışıram, Cəlalətdin Rubidən danışıram, Üzamidə. Amma yenə bilirəm ki, bu bizim əlimizdə olan bir şey deyil və yəni bu materialı biz hazırlamırıq. Amma biz müəllimik və bizə sərbəstlik verdik. Və biz o sərbəstlikdən istifadə edib uşağa istədiyimizi çatdırmalıyıq. Və tərbiyə məsələsində ədəbiyyatın rolu müstəsna alıyıq. Baxın, biz təşəkkür edirəm. Bizim bu pedagoji okullar bir neçə dəfə oldu üniversitetdə. Bir dəfə 5 gün, bir dəfə 4 gün və bundan qabaq da olmuşdur. Hər dəfə o gələn adamlar, biz onlardan, onların da çoxsu digər millətlərə, dinlərə mənsub olunsa, zaman-zaman da özlərinin mənsub olduqları xalqların, dinlərin nümunələrini gətirirlər. Axırıncı toplantıda Kazandan olan bir, bilmiyorum, xatırlayırsınız, elə mi? Kazandan olan oğlan, mədrəsə müəllimi həmin bu məsələləri İslam müsəlman dininin misalları ilə o qədər gözəl şəkildə izah elədi ki, və mən əminəm ki, burada əyləşən bizim o mütəxəssislər də bu humanist pedagogika dediyimiz işin Azərbaycan və müsəlman köklərindən gəldiyini sübut edən istənilən qədər nümunələr ortalığa qoya bilərlər. Və bu da olacaq inşallah. Biz hökmdəyik ki, biz bu işin təbliğatını aparanda, bu məsələlərlə bağlı danışanda yerdə, göydə, dağda nəsə misal axtaraq. Dinimizdə və ədəbiyyatımızda, mənəviyyatımızda istənilən qədər nümunələr var. O nümunələr əsasında biz öz gəncliyimizi, milli köklər əsasında... Çox arzu edəyərdim ki, çıxış edənlərə çoxlar ki, verdim. Nümunələrin çoxuna ki, verdim. Siz məsələn, Xanarşıqdan danışdınız. Müəyyən xarici pedagoglardan nümunələr gətirdim və çox istəyirəm. Dəstəbdən tuzu qəhət daşımaq lazım edir, Rəşid Bəyətən. Və mən çox danışmayayım, vaxt gedir.
bir dənə Nəsrəddin Tusinin müəllim haqqında dediyi bir sözü deyim ondan da uşağa. Nəsrəddin Tusi deyir ki, müəllim ağıllı, savadlı, vicdanlı, uşaq ruhiyyəsinə bələd olan, pak, təmiz, bəzən də zəhirli, bəşir olan bir insan olmalıdır. Həmin mən bu mövzuda bunu arzu edirəm. Təşəkkür edirəm. İnşallah bu işlər yeni başlayır. Biz Azərbaycan məktəbinə yeni nəfəs vermək istəyirik. O cümlədən də bax bu hərəkatla. Bu əgər Azərbaycanda yaxşı mənada bir bu heç də o demək deyil ki, köhnənin üstündən kesilsin, əzilsin, basılsın. Yox. Azərbaycan məktəbinin bütün gözəl ənənələrin üzərinə bir də bu belə bir istiqamət gələrsə, siz təsəvvür edin, xalqın, övladların qarşısında durmaq mümkündür. Sağ olun. Daha kim? Axırıncı iki dəndə sualı alaq, keçək. Buyurun siz. Sonra siz. Sabrı Duraqov, Kalim Şahin, Orta Məktəbi, Coğrafi Məlimi, İlim Məlimi və Məktəb Məlimi. Sağlam bədəndə sağlam bulmaq. Bu günləri problemlər çoxdur. Çox gözəl danışıldı, çox gözəl qəbul edirik, çox sağ olun. Bugünkü oxu məclisi, dəyərli məclisdir. Burada gənclər çoxdurlar, şəhərləndilər, hələ söhbət əsasında hamısı tanışılırdır. Amma bir günlər bizim o məktəbə gələn uşaqlarımız necə qıdalanırlar? Və bu qıdalar haradan gəlir, necə gəlir? Bax, maniyələrin bir tərəfi oradadır. Mən özü istəyirəm, burada bizim qadın mənimlərimiz, xanım mənimlərimiz var. Hamilə qadınlar əllərində telefon və onunla işləyirlər. O uşaq 1 yaşında, 2 yaşında artıq telefonla işləyir. Bütün bu adamın son zihninə, onun düşüncəsinə, onun o dərin insanın keyfiyyətlərinin gəlinməsinə bu və digər şəkildə təsir göstərir. Bugün Azərbaycan müəllimi fəxr edirlər ki, onlar doğrudan da dəyərli bir işlə məşğul olur. Və siz, necə sizlər? Siz bu günləri fədakar insanlar üçün yəni sizi burada yığmışıq, yığışmışıq, məsələ müzakirə. Və hər hansı bir fikir var. Mən bu fikri, məni narahat edir həmişə. İnsanlar yeni dəyişmiş meyvələr və yaxud da digər ərzaq məhsulları qəbul edirlər. İstər istəməz, onların idrakçılar təməlindən təsir etsin. Bu baxımdan mən istərdim ki, hər şey düşür. Çox sürətli danışa bilər və hesab edirəm ki, bu məclis bizə çox şey verdi. Yəni, təşkil edirəm sizə, həmrədə ki, bunu təşkil edirsiniz, davamlı olsun. Sizdən hər mənə uğurlar alınacaq və müəllimlərimizin hamına səbir istəyirəm, işlərini və müvəffəqiyyətlər alınacaq. Çox, çox sağ olun, təşkil edirəm. Bir şey deyim, Fənalin dediyimiz kimi Humanist Pedagogika Mərkəzi var. Azərbaycanda belə bir mərkəz fəaliyyət göstərir. Allah xan, bax, o mərkəzi təmsil edir. Biz özümüz hamımız orada əməkdaşlıq edirik. Mən tövsiyə edərdim, bizim bax burada yığışan siyahı var da, o siyahının əsasında, əgər o siyahı indi siz də varsa verərsiniz, e-mail ünvanlarını hələ özündə qeyd edərdi. Bir e-mail qrupu, şəbəkəsi bir yaradılar. Zaman-zaman məlumatlar, yenilik zat olarsa o tutaq ki, sizlərə göndərilə bilərdi. Hansısa yeni materiallar falanlar. İnşaat belə olur da yavaş-yavaş. İndi bir yaxşı bir işin əsası qoyulur indi. Bunu bu itməsin, batmasın və sizləri növbəti söhbətlərdən ötürü demək, özlərinizin aparacağınız söhbətlərdən, işlərdən ötürü yaxşı mənada o silahlandırmaq üçün materialların göndərilməsi planı. Onu inşallah elə indi o sorğu yoluyla onu da götürmək olar. Buyurun, siz də və ondan da istəyirsiniz bu mərhələni yekunlaşdırarım. Buyurun. Afqan Təhsil Şöbəsindən Elnur Fərdəndə. Bir demək istəyirəm ki, ilk öncə sizə təşkilini bildirirəm ki, 12 rayondan, yəni rayonun qabaqlı mənimləri burada təhsil işləri iştirak edir. Burada yəni təhsilin keyfiyyətli yüksəlməsindən bağlı yəni fəaliyyətlərdən danışılır. Yəni qeyd etmək istəyirəm ki, təhsil geniş anlamlıdır. Yəni onun belə deyək də onun keyfiyyətli yüksəlmək üçün tək təhsil sahəsi deyil, digər sahələr də hardasa